Salam uşaqlar, bugün biz sizinlə Dövlət İmtahan Mərkəzinin hazırladığı 6 sinif din, ingilis dili test tapşırığına edəcək. Bugünkü bölməmiz 3, variant D. Yəni ilk sualdan başlayaq. Uşaqlar, birinci sualda deyilir. Düzgün positive case, yəni düzgün yiyəlik halda işlənmiş ismi seçin. Yəni uşaqlar, düzgün yiyəlik halda işlənmiş ismi seçəcək. Burada uşaqlar doğru cavabımız B variantıdır. Diana'nın en yakın dostu. Bir de B. Keçək ikinciyə. Choose the correct pronouns. Düzgün əvəzliyi seç. Gəlin uşaqlar əvəzliyə özümüz seçək. I spend my summer holidays in Britain. Mən öz bayramımı Britaniyada keçirirəm. 2 olacaq A. Keçən üçüncüyə. Choose the antonym of the underlined word. Alta çəkilmiş sözün antonim seç. Çox çalışan, əksi tənbəl. A variantı 3-də A. Keçəyin dördüncüyə. 4-də keçəyin uşaqlar. Their computer is new, our computer is not so. Burada uşaqlar so ilə əsin arasında nə olacaq uşaqlar? So ilə əsin arasında olan sifət çoxaltma dərəcəsində olmalıdır. Doğru cavabımız D. C variantıdır. D. Newst. Keçəyin 5-ci çalışmaya. Choose the correct sentence variant. We must follow school rules. Shouldn't-la mustn't olmaz. Can-la to işləmi yerdə qalır A. Keçəyin 6-cıya. Səhv cümləni seçin. You need nə olacaq uşaqlar 6-cıda? You need umbrellas to make a Burada səhv cümlədir. You need umbrellas to make a poster. Sən post yazmaq üçün çətirdən istifadə etməlisən. Xeyr. Burada karandaşdan istifadə eləməsən, kağızdan istifadə eləməsən və qələmdən istifadə eləməsən. Keçək 7-ciyə. Choose the correct düzgün cümlə sualı seçin. Altına xəttimiz düzgün sözə sual verin. There are many words in my vocabulary. How much words are there in my vocabulary? 7-ci uşaqlar doğru cavab D variantıdır. How many words are in my vocabulary? Doğru cavabımız oldu. Burada D variantı. Keçəyin biz 8-ci çalışmaya. Choose the correct variant. Düzgün variantı seçin. Uşaqlar düzgün variantı seçək. Düzgün variantımız olacaq uşaqlar burada. We shall write. New words on cards shall write olacaq. Write olacaq. Və ən sonunda wrote olacaq. Keçən 9-cuya. Which preposition are correct for the given sentence? Hansı sözlər doğrudur verilmiş cümlədə? Gəlin uşaqlar seçəyin. 9-cu uşaqlar bizim doğru cavabımız olacaq. 1, 3 və 5. A foreign tourist went 1, 3, 5 out of, into və to olacaq. Doğru cavabımız oldu 1, 3, 5. Uşaqlar gəlin 10-cu çalışmaya baxaq. 10-cu çalışmada deyil. Match the parts of the sentence. Cümlələri, yarımlarını tamamlayın. Gəlin uşaqlar tamamlayaq. Biri olacaq uşaqlar A və D. Gəlin uşaqlar qısaca birinci cavabları yazaq. A və D. 2 olacaq Y təkcə. Y. 2 olacaq uşaqlar Y. Daha sonra 3'e də olacaq B variantı. 3'e də olacaq uşaqlar B. Yəni, the little girl is unhappy because balaca qız xoşbəxt deyil. Çünki she lost her crayons. O öz qələmlərini itirib və o öz tədbiyyəsini, yəni oyuncaq ayısını itirib. Keçək ikinciyə. The children are happy. Uşaqlar xoşbəxtdirlər. Onlar sevdiyi ingilis nağılına baxırlar. Üçüncüyə baxın. Tom got a bad mark. Tomun qara markeri var. He didn't learn the dialogue. Tomun bir də pis vərdişi var. O ingiliscə dialoqu öyrənməyi sevmir. Doğru cavablarımız oldu. 1'ə A, D, 2'yə E, 3'ə də B. Gəlin uşaqlar tərcümə eləyin.
Raise the passage and answer the question. Mətni oxuyun və suallara cavab verin. Foreign languages are necessary for people nowadays. Müxtəlif dillər indiki dövrdə insanlar üçün vacibdir. There are many reasons why we begin the study foreign language. Çoxlu sayda insanlar indiki dövrdə xarici dilləri öyrənməyə üstünlük verirlər. They help you to communicate with people who speak this language. Onlar başqa insanlarla, xarici insanlarla, yəni insanlarla başqa xarici insanların ünsiyyət qurmasında köməklik edirlər. Yəni tərcüməçi rolunda çıxış edirlər. With the help of foreign language, we can also read foreign newspaper. Xarici dillər, xarici dildə yazılmış qəzetləri oxumağa bizə kömək edir. Onlar məsələn xarici dildə yazılmış maqazinləri, daha sonra qəzetləri və ədəbiyyatı öyrənməyə bizə kömək edir. Daha sonra uşaqlar gəlin. There is a saying, the more language you can speak, the more times you are a human being. Onlar burada bir deyilir. The more, yəni digər dilləri də sən öyrən. Digər dilləri öyrənmək hər bir qapının açılmağına kömək edir. Keçək birinciyə. Sonra the passage is mainly about. Doğru deyil uşaqlar. Burada deyilir ki, mətn nə haqqındadır? Birinci sualda uşaqlar bizim doğru cavabımız olacaq A variantı. Mətn is the importance of learning foreign language. Burada xarici dilləri öyrənməyin vacib olduğu haqqında məlumat verilir. Keçək ikinci. Choose the wrong variant. Səhv variantı seçin. Uşaqlar səhv variantı seçin. English is not widely used in the world. İngilis dili dünyada istifadə edilmir. Xeyr uşaqlar istifadə edilir özdə ən çoxu. Doğru cavab B. Keçək üçüncüyə. Choose the correct variant. Düzgün variantı seçin. Gəlin uşaqlar düzgün variantı seçəyin. The exchange information with others. Deyilir uşaqlar burada informasiyanı başqaları ilə paylaşmaq. Yəni burada nə etməkdir bu? Doğru deyilsiniz. Tərcümə etməkdir. Çünki burada tərcümə etməkdən danışılır. Dördə baxın. With the question has no answer in the passage. Mətndə olmayan sual hansıdır? Yəni mətndə olmayan sualı seçməliyik. Görüşlər, mətndə olmayan sual buradadır. How many people can speak English language in the world? Burada deyir ki, nə qədər insan, yəni neçə milyon insan ingilis dilində danışır. Şöyle burada mətndə yazılmamışdı. Keçən 5-ci. The underlined word they refers to. Deyir ki, burada altına çəkilmiş sözdə they kimə ünvanlanmışdır. Gəlin şöyle kimə ünvanlandığını deyək. They help us the communication with people who speak in language. Bizə kömək edir başqa insanlarla ünsiyyət qurmağa, xarici insanlarla ünsiyyət qurmağa. Bizə nə kömək edir? Bəli, xarici dillər. 5-ci də doğru cavabımız oldu. D variantı. Uşaqlar, əgər bu video sizin üçün maraqlı olsa və sizi maarifləndirə bildimsə, bu videonu bəyənib like etməyi, əgər daha çox maraqlı olsa və sizi daha çox maarifləndirə bildimsə, bu kanala abunə olun, like etməyi, paylaşmağı, bəyənməyi unutmayın. Gələn dərslərdə görüşərik.